Kadını bedenine göre yok, onun yüreğine göre sevin. Yüreği öyle bir yerdedir ki, insan herkes de o yüreğe yol tapsa da belə, gidip o yüreğde meskunlaşa bilmir. Mənim əzizlərim, her vaxtınız xeyir olsun. Efirde üz-üzə proqramdır. Büyük məmnuniyyətlə sizinle görüşe geldim. Büyük məmnuniyyətlə bugünkü efirimin qonağına dəvət etdim. Qonağım kimdir? Qonağım xanımdır, aktrisadır, çox pozitiv bir insandır. Gəlişi ilə bir növ istilik gətirir, gəlişi ilə bir növ fərarət gətirir. Eyni zamanda gəlişi ilə müsbət enerji bəxş edir hər birimizə. Beləliklə, əziz dostlar, Dünya Televiziyasının efirində üz-üzə proqramını sizə təqdim edirik. Yeri gəlmişkən söyləyim ki, Bakı vaxtı ilə saat 16:02 dəqiqədir. Bu saatlarda sizinlə üz-üzə dəyik. Dünya Azərbaycanlıları bizə baxır. Hər vaxtınız xeyir olsun. Sizə təşəkkür edirik ki, bu qədər televiziyaların içərisində siz Dünya Televiziyasını izləyirsiniz. Dünya Televiziyasının komandası da hər zaman sizinlə görüşə belə çox böyük həvəslə gəlir. Komandamız bir-birinin ardınca maraqlı proqramlar təqdim edir və efirlərimizə də maraqlı insanları dəvət edirik. Baxanlar çoxdur, seyircilərimiz çoxdur. Onu da söyləyim ki, üz-üzə proqramından isə yoxdur. Ona görə yox, onu mən sizə təqdim edirəm. Ona görə ki, elə üz-üzə, elə üz-üzədir. Hər kəs də üz-üzə rahat olmur. Belə deyərdim, narahat olur. Deyir, amanın günüdür, görən Könül xanım bugün bizə hansı sual verəcək? Narahat olmayın. Bugünkü efirimin qonağı da bayaqdan elə soruşur, suallar nədən ibarətdir? Suallar nədən ibarətdir? Dedik, başlayarıq, suallarımızı səsləndirəcəyik. Heç də narahat olmayın. Beləliklə, bugün mənimlə üz-üzə olan şəxs Aytəkin xanımdır. Aytəkin Lao. Bugün Könül Həbibi qızı ilə Aytəkin Lao. Necəsiz əzizim? Çox sağ olun, təşəkkür edirəm. Xoş geldiniz. Xoş geldiniz. Xoş gününüzə gələk. Deyirlər, qadını bədəninə görə yox, onun ürəyinə görə sevin. Çünki sevgi ürəkdə olur. Düzdürmü? Bəli. Biz de sizi çok sevirik. Mən eyləşin. Də sizi. Eyləşin, söhbətimizə başlayalım. Mən də sizi çok sevirik. Tamaşaçılar da salamlayıram. Çok güzel, eyləşin. Necə Aytəkin xanım? Çoxdan da sizinle görüşmürdük. Şükür, yaxşıyam, elhamdülillah. Gəlirəm, hərdən olur qonşu kanallarda. Belə az-az. Aha. Hər zaman olduğu kimi, hər zaman nəyə diqqət yetirmişəm? Sizin giyim tərzinizə. Mütləq şəkildə sizin o aksesuarlarınız giyiminizə uyğun olmalıdır. Mütləq şəkildə eyni rəngdə olmalıdır və bugün də onu şahidiyəm. Gedirsiniz, xüsusilə maraqlanırsınız bu köynəyimi uyğun, bu sırğalar olsun, üzüklər olsun, yoxsa təsadüfi olur bu? Yox, bilirsiniz, mən bir kofta alanda mütləq mən artıq onu düşünürəm ki, buna hansı bujiyerə getməlidir. Aha. Varsa baxıram evdə, yoxdursa mütləq onu almalıyam. Aha. Ki, buna nəsə bir uyğun nəsə. Çünki mən çox taxmıram. Yəni, boyun bağı taxam, nə belə. Bir dənə.
iki dənə, amma rəng uyğun gəlməlidir. Aha. Aytəkin xanım, bugünkü efirimizin qonağı sizsiz. Təşəkkür edirəm, dəvətimizi qəbul etdiniz. Artıq bir söhbətə başlamışıq, ilk sualımı vermək istərdim. Aytəkin Lol, qadın sizin üçün kimdir? Qadına tərif verə bilərsinizmi? Qadın ilk öncə Tanrının yaratdığı ən böyük varlıqlardan biridir. Bəlkə Çünki möcüzədir ana, qadın? Təbii ki, möcüzədir. O möcüzədir ki, qadın anadır. Aha. Qadın evladlar dünyaya bəşirliyə, bəşəriyyəti yaşamaq üçün davam etdirən nədir qadın? Hı-hı. Yəni, insanlar olmasa, qadın olmasa, bu bəşərdə yaşayış, yəni yaşamaq, yaratmaq davam etməz. Qadın Bunu da edən anadır. Aydındır. Qadın üçün vacib olan nədir? Xoşbəxtlik. Mən belə düşünürəm. Aha. Siz xoşbəxtsiniz? Deyərdim ki, yox. Xoşbəxt deyiləm. Deyilsiniz? Xeyr. Bu barədə bir az sonra söhbət edərik. Qadın və ana. Qadın və ana. Hər qadın ana olmaq istəyir, düzdürmü? Bəli. Ana olmayan xanımlarımız da var. Ana ola bilməyən xanımlarımız da var. Siz çox uşaqlı anasınız. Bəli. 4 övladınız var. Bəli. Allah saxlasın. Allah hər kəsin olasınız. Çox uşaqlı ananı digər analardan nə fərqləndirir? Məncə burada belə bir böyük fərqi yoxdur. Çünki hər dəfə mənə sual verirlər ki, evladlarınızın arasında hansını daha çox sevirsiniz? Mən deyirəm ki, mən evladlarım arasında fərq qoya bilmirəm. Çünki bu sevgi, bu sual düzgün sual deyil. Çünki sevgi hamısına eynidir. Bəli. O sevgini ayırmaq olmaz axı. Sevgi bir yerə bölüşür. O sənin qanından, canından olan evladındır. İstəyir 5 dənə olsun, istəyir 6 dənə olsun. Yəni sevgi eynidir. Bəlkə də siz düşünərsiniz ki, analar var ki, evladı yoxdur, deyir evladım olsun, xoşbaxt olaram. Mən bugünkü gün deyirəm, xoşbaxt deyiləm. Amma onun da səbəbləri var. Mən evladlarıma görə Allaha çox şükürlər eləyirəm. Çünki həyatda qazandığım yalnız bir varlıq varsa, o da evladlarımdır. İki oğlan, iki qızdır sizdə. Bəli. Siz əcnəbi ilə ailə qurdunuz. Bəli, bəli. Niyə əcnəbi ilə ailə qurdunuz? İsmət, talih. Şotlanddır. Şotlanddır. Niyə? Bu, yəni bizim o qədər azərbaycanlı oğlanlarımız var ki, niyə? Nə bilim, qismət. Ailələr arasında fərqi hiss eləyirsiniz? Yoldaşım tərəfdən biz tərəf. Bəli. Əlbəttə ki. Fərq məsəl üçün nədədir əsasən? Çox şeydə. Fərq məsəl üçün bizim mentalitetimiz eyni deyil, dinimiz eyni deyil, dünyaya baxışımız eyni deyil. Aha. Çox fərq var. Qaynana gəlin münasibətləri necədir orada? Qaynana ilə heç bir hələ heç vaxtı heç bir problemimiz olmayıb. Aha. Heç vaxt. Yəni qaynanam nəsə istəyibsə, məni əgər sevməyibsə belə, onu mənə heç vaxt deməyib. Siz bir yerdə yaşamısınız onunla? Xeyr. Qaynana ilə? Xeyr, orada bir yerdə yaşamaq yoxdur. Onların ailə qanunları ayrıdır. Aha, ailə qurdunsa və salam. Bəli, ailə qurdun. Heç ailə qurmamışdan öncə, universitet vaxtından artıq tək yaşamağa müstəqilsən. Müstəqilsən. Söylədiniz ki, 4 uşaq anasısınız. Bəli. Bu zamanın yaşadığımız dövrün uşaqları və bizim uşaqlığımız. Bizim uşaqlığımızda yeri gələndə anamız bizi kötəkləyirdi də, danlayırdı da, oturub söhbət edirdi, amma biz onun balasıydıq. O, necə deyim, nə olursa olsun bizi qoruyardı, imkan verməzdi, gündən ağır kimsə bizə söz desin, düzdürmü? Amma indiki uşaqlar biraz fərqlidir. Mən sizə deyim ki, indi o günləri də bizim efirdə bir aktyor oldu qonağımız. O belə bir fikir, Elçin İmanov, o belə bir fikir söylədi, bir dənə övladım var. Bu kadr arxası bir söhbət idi, öz aramızda danışırdı. Deyir, inanırsınız ki, biz indiki uşaqlara heç deyə bilmirik. Dərhal deyir ki, qanun buna imkan vermir. Sən mənə heç deyə bilməzsən, sən məni danlaya bilməzsən, sən mənə əl qaldıra bilməzsən. Başa düşürəm, uşağa qarşı zorakılığın əleyhinəyəm. Söhbət zorakılıqdan getmir də. Söhbət belə atanın zəhmi olmalıdır, uşaq atadan, anadan qorxmalıdır, atadan ehtiyat eləməlidir. Yəni,
Uşaq gəlib ata ilə, kimdənsə çəkinəcəyi olmalıdır. Bəli, ata ilə, ana ilə qanundan danışmalıdır ki, biz qanundan danışmışıq valideynlərimizlə. Bəs sizin övladlarınız necə? Mənim övladlarım bilirsiniz ki, İngiltərə qanunlarına uyğun. Yəni orada təbii ki, orada valideyn hətta öz evladını yəni vura bilməz. Aha. Yəni orada bir belə bir qanun var. Yəni vura bilməz. Bizdə məsələn baxma qulağını çəkirik, vururuq, qışqırırıq. Amma İngiltərədə tam fərqlidir. Onlar da o yüzdən biz heç vaxtı yəni aramızda olmayıb ki, vuraq, nəsə möhkəm üstünə belə gedək zəhmlə. O dəqiqə görürəm ki, narazıçılıq eləyirlər. Aha. Özlərini tam başqa cür hiss eləyirlər ki, yəni bu olmaz. Mənə demək istəyirlər ki, ana bax bu olmaz. Sən elədiyin mənim üstümə zəhmlə gəlirsən, bax bu olmaz. Hı-hı. Yəni bizim qanunda bu yoxdur. Aha. Baba bizdə elədir. İstəyərdiniz ki, qızlarınız Şotlandiyaya getsin, yoxsa istəyirsiniz Azərbaycanlı ilə ailə qursun? Xeyr, istəmərəm Şotlandiyaya getsin. Qətiyyən. Neçə yaşı var qızlarınızın? Böyük qızım artıq institutda oxuyur. Ali təhsil alır. Neçə yaşı var? 18 yaşı. 18 yaşı var. Aha, 18 yaşı var. Bəs o birisinin neçə yaşı var? 14. O hələ uşaqdır. Belə deyək də, artıq o 18 yaşında olan qızda o qızlar bulağından su içib də, yəni kiməsə baxa bilər, kimsə bunasa baxa bilər. Bölüşür sizinlə, yoxsa yox? İnanırsınız, mən hər dəfə mən özüm nəsə elə bir danışanda mövzunu elə gətirirəm ki, bundan o barədə. Amma hər dəfə də deyir ki, ana mən o qədər məşğulam, o qədər məşğulam. Həm bu ali təhsillə bağlı, həm idmana gedir, həm işləyir, təhsil alır. Necə düşünürsünüz, o Azərbaycanlı ilə yola gedə bilər yoxsa yox? Məncə də gedər. Çünki mənim böyük qızım sırf Azərbaycan mentalitetinə belə... Uşaqlar xarakterci sizə çəkirlər, yoxsa atalarına? Mən onlarda bir oğlum, kiçik oğlum, daha çox onlar tərəfə, İngiltərə qayıdır. Onun neçə yaşı var? O 16 yaşı. Hı hı. Amma bu qızlar və böyük oğlum sırf bizim qayda qanunlar bizi tərəfə elə bil ki, çəkir. Amma bir oğlum... Kopiyası da onların, onların qanunları, qaydaları, nədir olur? Azərbaycana münasibətləri necədir onların? Azərbaycana münasibətləri gəzmək, yalnız gəzmək, yəni yaşamaq üçün istəmirlər. Amma siz burada yaşayırsınız? Hal-hazırda burada yaşayırım. Çətin deyil uşaqlardan kənardan? Çox çətindir. Və niyə yaşayırsınız burada? Səbəblər var. Səbəblər, o səbəb... Kimin səbəblərdir? Sizin yoxsa yoldaşınızın? İki tərəfli. Əgər qadının gözləri, qadının ruhunu göstərə bilsəydi, o gözləri görən şəxs dərhal ağlayardı. Bugün sizin ruhunuz ağlayır, niyə ağlayır? Gözləriniz də ağlayır, ruhunuz da ağlayır. Uşaqlar üçün darıxırsınız. Axı onlarla hər gün danışırsınız. Düzdür, danışmaq onun qoxusunu almaq demək deyil. Danışmaq tam başqadır, amma əlin çatmamaq tam başqadır. Eyni zamanda da qadın kimi təksiz. Təkəm. Yəni... Siz rəsmən ayrılmışsınız Peterlə? Rəsmən ayrılmamışam.
Ama ayrılmışıq. Ama resmen ayrılmamışıq. Birbirimize yad olan insanlar. Birbirimize yad olan insanlarıq. Artıq 8 il. 8 ildir Bakıdasınız. Artıq 8 ildir biz birbirimize yad insanlarıq. Siz onunla danışırsınız telefonda? Danışırıq, uşaqlar barəsində danışırıq. Uşaqların məsələ, məktəb barədə, məsələn, ali təhsil, universitetlə bağlı danışırıq. Qızıma görə və yaxud da oğlum gəlib, indi buradadır, viza məsələsinə görə məsələn danışırıq. Çünki o atadır, mən də anayam. Valideyn kimi biz bunu danışmalıyıq. Amma aramızda ailə bağları çoxdan qırılıb. Bəs qaynananızın necə? Qaynanam gələn danışmıram. Uşaqlar nə deyir sizin münasibətlərə? Uşaqlar heç nə. Uşaqlar da özləri də belə fikirlərini heç toplaya bilmirlər. Onlar ümidlə yaşayır ki, ana ilə ata yenidən bir araya gələcəklər, barışacaqlar. Amma bilmirlər ki, biz küsülü deyilik. Biz sadəcə indi danışsaydı dost kimi danışırıq. Yəni... Ailə qurubu? Xeyr, qurmayıb. Bəlkə həyatında kimsə var? Ola bilər, ola bilər. Bu təbiidir. Niyə də olmasın? Sevgi məcburi deyil ki. Mənim... Sizin həyatınızda bəs kimsə var? Xeyri yoxdur. Yoxdur. Daha doğrusu, güvənəcək insan yoxdur. İstəyər desə kimsə olsun? Əlbəttə ki. Mən də istəyərəm elə bir insan olsun ki, insan başını həmin şəxsin çiyinə rahatlıqla qoysun. Güvənsin, arxalansın. Dərdini bölüşə bilsin. Hər bir güclü qadının arxasında bir kişi dayanmalıdır. Amma güvənəsi belə bir insan... Bilmirəm. Qadın kişi arasında münasibət, intim münasibət deyil. Xeyr, xeyr, o deyil ki. Çünki bu o intim münasibət müəyyən bir, belə deyim, vaxtdan sonra bitir. Yarım saat, bir saat, nə bilim, bitir. Amma sonra nələr baş verir? Bir yerdə oturub nə isə bölüşmək, söhbət etmək, müzakirə etmək. Həyat tək intimdən aslı deyil axı, ondan ibarət deyil axı, düzdürmü? Bəli. Bəzən deyəndə ki, misal üçün Aytəkin xanım təkdir, ona həyatda kimsə lazımdır, yanında olsun. Bəzi insanlar düşünür ki, hə, yəqin könlündən... Düzgün anlamılır. Kişi keçir. Mənim... Kişi ancaq intim məsələ üçün lazımdır. Xeyr, xeyr. İnsan birinci dost olmalıdır. Bəli. Həyat dostu olmalıdır. O intim, o arxada qalan bir şeydir. Sonradan baş verən bir şeydir. Xasiyyət tutmalıdır. Bir-birinizi anlamalısınız. Qadın kimi, kişi kimi, dost olmalısınız. Və bilməlisiniz ki, siz bu yolda yürüyə biləcəksiniz, yoxsa gedə bilməyəcəksiniz. Mənim bir yaxın dost olduğum şəxs vardı. Dost olduğum şəxs vardı. Yəni, bir-birimizi çox istəyirik, sevirik. Amma bilirsiniz necədir? Elə bu yaxınlarda Ramiz müəllim bəyək deyir ki, yaman belə kövrək notlara toxunursunuz, paylaşımlar, kövrək. Deyirəm, mən o qədər o dostuma, o sevdiyim insana, o qədər güvənmişdim, o qədər arxalanmışdım. Elə bil ki, mənə unutmağa başlamışdı mənim acı günlərimi. Mən ona təsəlli tapırdım, ona dərdimi bölürdüm, mən ondan dərdləşirdim, məsləhətləşirdim hər işin barəsində. Yəni, çox yaxın bilirdim. Artıq hiss edirdim ki, mən tək deyiləm. Durub harasa geçsəm bir çörə yemək, mənim çörə yeməyə gedir bir dostum var. Səmimi olmaq lazımdır. Hansı qadın istəyər ki, tək yaşasın? Heç bir qadın. Amma bu yaxınlarda mən elə bir şeylə rastlaşdım ki, yəni o məni elə bir sözlər işlətdi ki, yəni mənim dəyər verib yüksəklərə qaldırdığım o şəxs
Bir anda mən evə gedim, özüm-özümə deyim ki, mən heç nə anlaya bilmirəm. Yəni, mən düşündüyüm, uca tutduğum, zirvələrə qaldırdığım, yəni bu mükəmməldir. Düzdür, həyatda ideal mükəmməl insan yoxdur, amma mənim üçün mükəmməl idi. Mən ondan elə bir özümə qarşı, elə bir sözlər eşitdim ki, yəni siz necə qəlbimə dəydi onun mənə dediyi söz. O mənə demirəm, o mənə nəsə deyib, nəsə incib, yox. O mənə elə bir kəlmə işlətdi ki, hər şey qırıldı. Mən Ajda Pekanı tez-tez izləyirəm. Ajda Pekanın belə gözəl bir sözü var, statusu var. Deyir, bəzi insanlar sevdiklərinin onlara çəkdirdiyi acıların göz yaşı ilə bəslənərlər. Biz qadınlar niyə bizi incidənləri sevirik? Mən zaten ancaq mənə acı verənləri sevdim. Bəlkə də bu, mən tək deyiləm. Bəlkə də çox qadınlar mən yaşadığım bu durumu yaşayır. Amma hər kəs dilinə gətirir, deyə bilir. Yox, mən həmişə real olmuşam. Mən həmişə sözümü deyən insan olmuşam. Bir şey ki, mənim içimdəki Allahdan gizlin deyil, bəndələrdən deyə gizlənməlidir. Mən həmişə reallığı sevmişəm. Reallıq axtarmışam. Qarşımdakı insan da istəmişəm real olsun. Amma bu çox çətindir. Çox çətindir. Çox çətindir. Yadıma bir misralar düşdü. Deyir, ey həyat, gəl qadınla üz-üzə otur. Və həmin o qadının xəyallarını, ümidlərini, hisslərini, yaşadıqlarını eşit. Eşit və ondan sonra o qadını düşün. Ey həyat, görən o istədiyi kimi yaşayır, yoxsa yox. Bəlkə o başqa cürə yaşamalıdır. Nə vaxta qədər o xəyallarla yaşamalıdır. Biz qadınlar, çoxumuz, deyərdim 90%, hamımız xəyallarla yaşayırıq. Hətta ən xoşbaq qadın belə nəyisə xəyal edir. Ki, belə olaydı, belə olaydı. Axı, niyə biz xəyallarla yaşayırıq? Qoy xəyallarda yaşayaq da. Niyə öz xəyallarımızı utopik arzularla yüklüyürük. Aytəkin xanım, kim idi o? Kim idi o? O, çox sevdiyim şəxs. Elə öz elimizdən, obamızdan. Aktyor deyildi? Xeyr, xeyr. Sənət adamlarından deyil. Sənət adamlarından deyil. Sizdən sonra üzr istədi, yoxsa yox? Yox, elə bizim o sözdən sonra nə mən yazmışam, nə o yazıb, yəni bizim eləcə də durmuşuq durduğumuz yerdə, yəni dost kimi. Hə, neçə vaxtı belə soyuq münasibətlər var? Yəni 10 gündür, 1 aydır, 1 ildir? Yox, 1 il deyil, az bir vaxt. Elə orada da durmuşuq. Çünki elə bir söz işlədib ki, o cəhd eləyib mənə bəlkə də bağışla deməyə çəkinir ki, mən bağışlamaram. Mən də cəhd eləyib dəfələrlə demişəm ki, bircə kəlmə, bircə not yazaram. Görəsən, bu mənə deyilən sözdən bir insan olaraq vicdanı sızladı mı? Bir vicdan olaraq xəcalət çəkdim mi?
Yani seni bu kadar değerlendiren, bu kadar seven, bu kadar hürmet edilen, seni yükseklere kaldıran bir insana bu sözü, bu ifadeni işletmek ne kadar senin için Hasan oldu? Yani ağır olmadı mı? Harada tanış olmuştu canım. Ay Kerbuk Hanım, o konulara girmeyeyim. Sizi kimse tanış eləmiş değil mi? Hayır, hayır, hayır. İndi hansı dövürdü ki məni kimse tanış eləsin? O konu... Biz dostuq, dost olmuşuq. Elə... Əvvəl dost olmuşuq, sonra münasibətləriniz dərinləşir. Hə, biz elə bil ki, necə deyim, reallıqdan da qaça bilmirəm. Reallıqdan da qaça bilmirəm. Reallıqdan da qaça bilmirəm. O mənim sənətimlə bağlı həmişə bəyənirdi, yazırdı. Nə gözəldir, kopya yaratmışsınız Nəsibə, Allah rəhmət eləsin bizim gözəl sənətkar Nəsibə Zeynalovun, Zeynalovanın. Paylaşımlar edirdiniz. Obrazlarını oynayırdım, o həmişə gözəl yazırdı ki, elə bil ki, eyni ilə yaratmışsınız, siz nə gözəl o Nəsibə xanımın obrazlarını. Elə bil ki, mən bildim ki, bunun içində sənətə də olan dünya görüşü maraqlıdır. Mənim üçün də elə insanlar maraqlıdır axı. Sənətə də qiymət versin. Tək o demək deyil ki, mənə qadın kimi xoşu gəlsin, ya qadın kimi istəsin bir yaxşı xanımla dostluq eləsin. O deyil ki, məni sevən insan, mənə dostluq eləyən insan mənim sənətimi də sevməlidir. Sənətimlə, bərabər. Zatən mən o sənətdən çıxmayacağım, ayrılmayacağım. Elə bir qüvvə, mən bir dəfə sənətimi qurban verdim, ən gözəl, ən populyar vaxtlarımda ailəyə. Çıxdım, getdim, hər şeyi məhv elədim, dağma-dağın elədim. Mən yenidən onu yaşamaq istəmirəm. Mən yenidən həmin şeyləri yaşamaq istəmirəm. Aytəkə xan, bəlkə o da rola girmişdi, bir belə deyək ki, obrazdaydı o. Amma aktor olmaya-olmaya gözəl aktorluq edib. Ola bilərmi? Əslində mən sizə deyim, gözəl ürəyi var. Yəni siz peşəkar aktrisasız da, o kimsə rola girirsə, kimsə yaratmaq istəyirsə, dərhal siz onu hiss etməyə, mən onu hiss etməyə bilərəm, amma siz onu hiss etməyə bilərəm. Amma mən onu hiss eləmədim. Yəni ki, obraza girib, məni əldə etmək üçün, siz elə demək istəyirsiniz də, elə üçün məni əldə etmək üçün, mənə dostluq eləmək üçün də, yəni belə. Amma yox, mən onda onu hiss eləmədim. Çünki o elə bir insandır ki, o bu günləri bir tikəsi olsa, onun yarısı mənə bölən insandır. Sizi tez-tez hədiyələr verirdi. Hədiyə eləmirdi sizə. Mənə sürprizlər eləyirdi. Sürprizlər eləyirdi. Yəni, onun o obraz, rol oynamağına mən inanmıram. Sadəcə necə oldusa, indi... Öz günahımda olub-a, mən elə bir, bizim söhbətimiz olub hansısa bir mövzu haqqında, mən demişəm, o deyib, mən demişəm, o deyib, mən də elə bir, nəsə demişəm, həmişə özünü cilovlayıb, məsəl üçün, ağır cavab verməyib. Amma onun bu ağır cavabı məni elə bir ki, bir müddətdir susturdu. Sonra yenə də o mənə yazdı ki, sən məni bu dərəcəyə gətirdin, çatdırdın ki, mən bu sözü sənə yazdım. Mən də cavab yazmadım. O, axırıncıya da cavab yazmadım. Barışmaq istəsə barışarsın. Necə? Barışmaq istəsə barışarsın. Amma düz deyil. Barışarsın. İnsan hara gedər? Huzur tapdığı yerə. Onun yanında sanki huzur tapırdım. Mən onunla danışanda, çörək yiyəndə, söhbət edəndə, hansısa mövzunu haqqında danışanda, sanki mən bir huzur tapırdım. İnsan benim huzuruna qayıtmaz. Görən bizi izləyir indi. Bilmirəm. Bilmirəm. Bəlkə nömrəsini yazasız, zəng edin onu. Zəng edin, efirdə Aytəkindir. Olmaz. İzləsə də sağ olsun, izləməsə də. Biz Azərbaycan izləyir. Mənim belə təkəbürlərim, mənim axırıma çıxıb da. Mənim təkəbürlərim, mən də biraz, o təkəbürlük deyil, biraz əyilməmək var.
Elə bir ki, deyirəm ki, qadın qürurlu olar, qadın əyilməz. Bu, mənim beynimdən çıxmır da. Amma dostluqda, sevgidə bu qürur rol oynamır. Sevgidə yaş rol oynayır yoxsa yox, bu sualını reklamlardan sonra cavablandırarsınız. Hörmətli televiziya tamaşaçıları, bizə baxın, efirdə üz-üzə proqramıdır. İndi isə hal-hazırda sizə reklamları təqdim edəcəyik. Reklamlar bitdikdən sonra Aytəkin xanım üçün görən sevgidə yaş var yoxsa yox, o sualını cavablandıracaq. Astara'da, deniz sahilinde, 3 yıllık hisseli ödenişle, ayda 487 manat ödemeyle, temirli, mebelli, otel konseptinde olan kateclere sahip olun. Ayda icaresinden 300 manat kazanın. Menzillere sahip olmak için Azur Business City'de dev ofisine yakınlaşın. Astalanya City, telefon 050 828 0707. Kreditli evler, ipoteka azda. Dövlət ipotekası ilə mənzillər, ipoteka azda. Arzulardakı evlər, ipoteka azda axtarılır. İpoteka azda baxılır, ipoteka azdan seçilir. İpoteka azla alınır. Astara'da, deniz sahilinde, 3 illik hisseli ödenişle, ayda 487 manat ödemeyle, temirli, mebelli, otel konseptinde olan kateclere sahip olun. Ayda icaresinden 300 manat kazanın. Menzillere sahip olmak için Azur Business City'de dev ofisine yakınlaşın. Astalanya City, telefon 050 828 0707. Efirdə üz-üzə proqramıdır. Aytəkin xanımı sakitləşdiririk. Aytəkin xanım mənə yaxınlaşıb yanımda əyləşdi. Dedim ki, biraz səbirli ol. Aytəkin xanım, çox gözəlsiz. Hər şey gözəldir. Həyat sevgidən ibarətdir. Sevgi elə bir hissdir ki, o insanı ağladır da, insanı xoşbəxt edir, insanı, nə bilim, xarakterini belə dəyişə bilir. Sevgi insanı dəyişir. Mənim üçün maraqlıdır, bu sizin o yaşadığınız o son hisslər sizi dəyişdi mi, yoxsa yox? Yəni, həyata olan baxışınızı dəyişdi mi? İnsan sevəndə insanın bütün həyat tərzi dəyişir. İnsan özünü tək hiss eləməyəndə, insan sanki elə bilir ki, yenidən həyata gəlir, yenidən yaşamaq istəyir, yenidən yaratmaq istəyir. Hər şeyə gözəlliklə baxır. Gecə də yatanda arzularla, arzuların daha da böyüyür. Sabahı həsrətlə gözləyirsən, həsrətlə açırsan. Çünki artıq sənin içində səni yaşadan nəsə var. Aytəkin xanım, bəli. Biz sizinlə səmimi söhbət edirik, düzdürmü? İndiyənə qədər də bax suallar verirəm, bir-birinin ardınca düz cavablandırırsınız. Yəni, mən sizin səmimiyyətinizə inanıram. Əgər inanmasaydım, açıq-aşkar deyəcəkdim ki, siz sualımı cavablandırdınız, amma mən sizə inanmıram. Amma bugünkü söhbətimizdə mən sizə tam inanmıram. Düzünü deyin, onun üçün darıxırsınız. Əlbəttə ki, darıxıram. Nə üçün darıxırsınız? Söhbət eləmək üçün darıxıram. Dərdləşmək üçün darıxıram. Dərdləşmək üçün söylədiniz. Hansı dərdinizi onunla bölüşürdünüz? Hər bir dərdim. O sizin bütünlükdə, sizi bütünlükdə tanıyırdı da? Bütünlükdə tanıyırdı. Tanıyırdı. Hələ o tanıyırdı deyəndə elə bilirəm ki, sanki bu sondur. O mənə biraz ağır gəlir. Amma tanıyır da, o mövzuların içindədir. Olubun ki, sonradan siz üz-üzə gəlməsiniz? Xeyr, axırıncı o sözdən sonra üz-üzə gəlməmiş. Əgər üz-üzə gəlsəydiniz, nə olardı? Bilmirəm. Çox maraqlı olardı. Amma necə? O sizdən yaşda böyüdü, kiçikdi. Aykün xanım, bunlar...
Yaşta büyüdü, küçüydü. Küçüydü, yaşta küçüydü. Sevgide yaş rol oynuyor. Sevgi yaş olmur. Sevgi her yaşta herkesin kapısını döyebilir. Aranızda neçə yaş var bu? 10 demeyeceğim. Çok yaş var mı? Yok demeyeceğim. Var, fark var. Yaş maneçilik öğretirdi size. Asla. Aslında ben her defa yada salırdım. Ki bizim mentalitette bu yoktu, yaş belə, yaş... O əsəbləşirdi ki, sən hər dəfə bu yaş söhbətini gətirib salırsan, bir böyük bir müzakirəyə çevirirsən bu yaş söhbətini. Deyirdi ki, bu mənim üçün maraqsızdır bu yaş söhbəti. Aytəkin nədən bezib? Haqsızlıqdan, ədalətsizlikdən, nankorluqdan, təklikdən. Bu son günler artık elə bilirəm tükənmişəm. Son günler o kadar yorulmuşam, o kadar sevdiklerin tərəfindən, sevdiğin tərəfindən de belə bir zərbənin olması insanı daha da tükədir. Eğer gelseydi deseydi ki. Aytəkin, əbəsdir, bəsdir, sənin üçün darıxıram, sənsiz mənim üçün çox çətindir. Səninlə olmaq istəyirəm, hər zaman istəyirəm, sən mənim yanımda olasan. Bax, onda nə edərdiniz? Onda güvənim daha da artardı ki, həqiqətən də o məni itirmək istəmir. Mən də itirmək istəmirəm. Boynun atılmazdınız, atılmazdınız böyle boynunu, bıçaklamazdınız. Ona göre deyirler ki, kadının bedenini yok, onun yüreğini sev. Həqiqətən də. Kadının yüreğini sevməlisən. Çünkü o yumruq boyda olan yüreğdə ne kadar hisler, ne kadar o ağrılar, acılar, eyni zamanda o hoş anlar, hoşbəxt keçirilən deyqələr, hisler. Bak, bu boyda olan yüreğdə ne kadar yük var. O yük ancaq ağırlıq yükü deyil. Eyni zamanda o yük sevgi yüküdür, xoşbəhlik yüküdür. Amma o yükü daşımaq lazımdır. Bəylər, bilin ki, biz qadınların ürəyi balaca da olsa, amma çox ağır bir yükü daşıyır. O yükü də toplayanda hamısın bir yerə, onun bir adı var. Beş hərfdən ibarət. Sevgi. Bəli. Bizim ürəyimizin, hər bir qadının ürəyində sevgi yükü var. O yükü daşıyan qadındır. Əsas önəmlisi odur ki, o qadının yanında olan şəxs o sevgini daşımaqda ona kömək olsun. Bəzən bəzi bəylər gözleri kənarlarda olur. Ama unudur ki, elə onun xoşbəxtliyi düz onun yanındadır. Çox təəssüf. Çox təəssüf. Çox vaxt elə olur. Çox vaxt elə olur. Bəlkə də o da başqa yerdə xoşbəxtliyi axtarır. Sevgi axtarır. Ola bilər? Mən bir şey dərk eləyirəm. Bir şəxs, istər qadın, istər kişi, qarşındakına deyirsə, mən səni sevirəm. Yəni, bu sevirəm sözü böyük bir məsuliyyətdir. Yəni, sən içinin, ürəyinin səsinə qulaq astın mı bu sözü?
dedin, etiraf elədin. Mən səni sevirəm. Yəni bu böyük bir sözdür, sevgi müqəddəsdir. Və yaxud sən bu sözü işlətdinsə, səni kənarda hansısa bir qadınla gün keçirtməyin, vaxt keçirtməyin, yazışmağın, danışmağın. Axı bu sevgi nə oldu? O sizə xəyanət eləyib. Yox, yox, mənə xəyanət eləməyib. Məli gəldi, sizə xəyanət eləyib. Yox, görməmişəm xəyanətini. Ay bəylər, o mələk xəyanətini görməmişəm, amma belə belə görürəm də, belə sosial şəbəkədə görmüşəm. Kimsə ona maraqlı kommentariya yazıb, o kiməsə yazıb. Amma o xəyanətdir, o da xəyanətdir. O da xəyanətdir. Amma baxır, nə yazır? Hə, amma ki belə sırf onun xəyanətini bilib yazır elə ki siz onu oxuyursunuz. Onu mənə niyə, sevən insan sevdiyini niyə onu göstərsin ki? O sevgi deyil. Əsl kişi sevdiyi qadınla başqa qadınları qısqandırar. Özgə qadınla sevdiyini qısqandırmaz. Bəzən olur, bəylər, o, ümumiyyətlə, mən elə üzümü tutub bəylərə demək istərdim ki, sevdiyiniz o mələk üzülü qadını kənarda axtarmayın. O elə sizin yanınızdadır. O, ola bilər siz hər gün onu görürsünüz və düşünürsünüz ki, adidir bu, artıq adiləşdi. Amma inanın mənə, hər bir qadın bir möcüzədir. Onun çılğınlığı da bir möcüzədir. Onun ehtiraslı sevgisi də bir möcüzədir. O ana olarkən də bir möcüzə yaradır. O evdə iş görərkən də möcüzədir. O qonaq otağında qonaqları qarşılayarkən möcüzədir. O sevgili kimi də bir möcüzədir. Qadın möcüzədir. Qadın sirlərlə dolu bir möcüzədir. Amma hər bəyin də, hər kişinin də gücü deyil o möcüzəni açmaq, bütün onu dərinliyə bağlamaq. O möcüzəyə sahib olmaq. Sahib olasan, biləsən onun ürəyində hansı hisslər var, nə istəyir. Elə bu, bugün su istəyir, o suyu alım gətirim, yox, hər şey onu istədi, onu verdim, məsələsi deyil, yox. Mən də biraz çətin qadınam nə barədə. Yəni, biraz mənə həmişə deyir ki, mənim nə deyir, ancaq qarşındakını istəyirsən ki, qarşındakı olan insan ideal olsun. Dünya görüşü yüksək olsun, o mənə deyir, məsəl üçün. Elə bilir ki, bu məndə siz nədir, yekəxanalıqdır, ya təkəbbürlükdür, elə deyil. Mən müdrik insan istəyirəm. Kim məni başa düşəcək? Ağıllı qadına, indi mən özümə ağıllı demirəm, ağıllı qadına da hər kişi sahib çıxa bilmir axı. Qarşındakı ağıllı hər olanda... Hər kişi ki, onun yanındakı xanım biraz zəif olsun. Zəif olsun. Bəli, o heç bir... Ağıllı qadına hər kişinin, deyir, hünəri deyil ağıllı qadına sahib çıxmaq. Çünki ağıllı qadın hər bir yerdə bir səhvi tutacaq, bir səhvi müzakirə eləyəcək. Amma qadınların da, belə deyək, gücü ondan ibarətdir ki, güclü olduğu halda həyat yoldaşının, sevdiyi insanın səhvini bildiyi halda onu görməməzliyə vursun. Gücü olduğu halda ona yanda zəif olsun. Yəni, sən güclüsən, sən düz deyirsən, sən deyəndir tamamilə. Çünki kişilər bunu sevirlər. Mən laf peşəkarlar kimi danışdım. Amma həqiqətən bu belə. Mən o... O, onu da sınamışam, onu da keçmişəm, atlamışam, yəni görməməzlikdən gəlmişəm, olub, görməməzlikdən gəlmişəm, üstündən keçmişəm, səbirdən gözləmişəm, görün bunun sonu necə olur. Axırda axır bir kəlmə demişəm ki, yəni biləsəm, mən bunları bilirəm, sakit durmağıma, səbirdən izlədiyimə baxma gələm. Nə istəyirsiniz? Nə var edə? Ümumiyyətlə, Aytəki nə istəyir? Bir qadın olaraq nə istəyir? Mən hər gün əlimi açıb Allaha dua eləyirəm ki, mənim canımı alacaqsansa, evladlarıma qovuşmadan canımı alma. Ancaq Allahdan hər gecə istədiyim budur.
evladlarıma yani onları hayatta neyi yok koklamasam. Allah Teala hayatta bana her şey verip şükürler olsun. Öyle bir şey olmayıp yani. Çok zengin bir ailenin hanımı olmuşsun, yoldaşın. Bəli, bəli, bəli. Böyle bir şirketin prezidenti oldu. Bəli. Yani her şeyi görmüşsün. Her şey. Öyle bir şey olmayıp kurban olduğum bana vermesin. Öyle o bir şey olmayıp. O varlıkarlı hayat için darıxırsan yoksa? Hayır, hiç darıxmıram da. Darıxdığım evlatlarımdı. Onlara sarılmaq, bağrıma basmaq, koxlamaq. Ve onları koxlamadan Allah beni canımı almasın o dünyaya. Neyin yoktu? Bir evlatlarımdan uzağa, bir de ki içimdeki olan o sevgi, içimdeki olan o istek var. O sevgini yaşamak istiyordum. Gerçek sevgi yaşamak istiyordum. Aytekin Hanım. O demek değil, siz de bayağı qeyd elədiniz, intim. Onlar önemli değil. Onlar önemli değil. Onlar önemli değil. Önemli olan bu hayatta el-elə verip, dost olup, sirdaş olup bu hayatı yürümek, beraber yürümek, bu hayatın güzelliğini yaşamak. Önemli olan o. Neyi pulla almak olar? Her şey pulla almak olur, sevgiden başka. Yüreğiniz isteyen her şeyi aldınız? Her şey. Ne almadım ki? Ne almadım, neler olmadı ki? Bəs neyi pulla alabilmişsiniz? Pulunuz var, alabilmişsiniz. Elə önceden de, indi de sevgi. Bir sevgidir ki, o pulla alınmır. Yüreğiniz necədir? Belə də, elhamdülillah. Hələ ki, ayaq üstəyəm, gəzirəm, dolanıram. Əməliyyat olunmalıyam. O, sözsüz. Aytekin xanımın... Aytekin xanım ağır ürək əməliyyatı keçirib. Ürəyinizi çox yüklənməyin, məhməlisin. Deyir, əgər bir qadının nə yaşadığını, nə yaşatdığını bilmək istəyirsənsə, onda o qadının gözlərinə bax. Mən operatorumuzdan xahiş edəcəm Aytekin xanımın gözlərini təqdim eləsin. Əgər onun həyatında olan şəxs bilmək istəyirsə, Aytekin xanım, neler yaşadı, necə yaşadı, bax onun gözlərinə baxsın. Aytekin xanım, bax o kameraya baxın, zəhmət olmasa, qoy sizin gözlərinizə baxsın. Və biz 10 saniyədə olsa, heç olmasa susaq. Qoy baxışlar bir-birini tamamlasın. Təşəkkür edirəm. Aytekin xanım, çox sağ olun. Siz sağ olun. Yordum sizi, elə mi? Yox, valla, hoşdu. Suallarım da yormadı. Yox, yox, çox gözəl suallardı. Düzdür, özümə şəxsi olan suallardı. Mən yəni, bu hünəri toplayıb, öz şəxsi, çünki mənə indi ailədə baxırlar, heç kəsin bilmədiyi, heç kəsin bilmədiyi ailəmdə, yaxınlarımın bilmədiyi etirafı mən bugün burada danışdım. Yəni, buradan çıxandan sonra... Elə gəlir ki, əgər o bizim proqramımızı izləmirsə də hal-hazırda, yəqin ki, məlumatı yoxdur. Əgər məlumatı da varsa, mənə elə gəlir ki, son dəqiqələrdə söylədim ki, o kameraya baxın, o sizin baxışlarınızdan biləcəksin yaşadıqlarınızı. O öz səhvini başa düşəcək. Başa düşəcək və telefon götürüb zəng edəcək ki, Aytekin, sən üçün darıxmışam. Aytekin xanım, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm, var olasın. Hansı sualı məndən gözlədiniz, mən o sualı vermədim. Sonda sizin mənə sualınız. Mənim cavablarımdan razı qaldınız. Çox səmimi oldunuz. Mən bilirəm, siz mənə hədiyə də gətirmişsiniz. Qoy, baxım, görüm, orada nə var? Bəyatdan gizləyəm, satılırsınız. Kiçik bir hədiyədir. Aha, yəni, baxın, burada Şotlandiyanın rəmzi var. Ay, qız, o... əl çəkdənim bu Şotlanddan da. Bu, bizə gələn hədiyədir. Yox, mənə əl çəkmişəm. Əl çəkim, ha. Çox sağ ol, təşəkkür edirəm. Siz sağ olun. Hörmətli televiziya tamaşaçıları, bugünkü proqramımızın qonağı Aytekin Low idi. Bizim gözəl xanımımız, aktrisamız bizə ayrılan efir vaxtı da sona çatdı. Maşallah, mən səninə nə qədər öldürəm. Bizə ayrılan efir vaxtı da sona çatdı. Diqqətinizə görə təşəkkür edirəm.
Her zaman sevin ve sevilin. Bizi yaşadan da sevgidir. Sevdiğinize ve sevdiklerinize değer verin. Sağ olun.